Peygamberin dəvəti gəlir çıxır dağın üstündə. Allah qismət eləsin. Səfa dağını gedin görün Məkkədə. Hərəmin yanında, Kəbənin yanındadır. Səfa dağının üstünə çıxır, deyir gəlin, gəlin sizə sözüm var. Birinci sözü Allahım. Allah var. Deyir ki, məni tanıyırsınız. Hələ Peygamber olmamışdan adı nə idi? Məhəmməd Əmin. Deyir, məni tanıyırsınız. Deyirlər, bəli. Deyir, desəm ki, düşmən gəlir dağın o tərəfindən sizə hücum eləyir. Gedib yoxlayarsın, inanarsın, deyirlər, yox, yoxlamarıq, qaçıb silah götürərik. Yazırlar ki, bəziləri gedirdi silah dalıyız, yəni bu sözündən. Gedirlər silah gətirməyə ki, nəsə bu düşməndən danışır. Deyir, əgər elədirsə, mən sizi qarşıdakı əzabla qorxuduram, mən Allahın rəsuluyam. Bu sözü sadə dilə tərcümə eləsək, yəni mənə baxın, mənə aşiq olun, mənim vasitəmlə gedin Allah. Tohiddən danışmır birinci, deyir, məni tanıyırsınız, məni sevsiniz, əl üzdən tutub aparacağım. İşin əvvəlində istəyir işi asanlaşdırsın, özünü təqdim eləyir, çünki bilir ki, bu seviləsi bir adamdır. Məni sevmək vasitəsi ilə Allaha yaxınlaşa bilərsiniz. Ona görə deyirlər, hər cümə günü tez-tez müdbə duasını oxuyun. Eynəl Həsən, eynəl Hüseyn, eynə bəqiyyətullah. Deyirsən, hanı imam zaman, hanı Həsən, hanı Hüseyn? Axı, biz bunları görməmişik. Ən çətin zamanda da biz yaşayırıq. Deyir, fəyyəbukul bakun, ağlayanlar gərək bunu ağlasınlar ki, bizim bir ağamız var ki, o bizim başımızın üstündə deyil. O gəlsə, onun cəmalına gözümüz düşsə, onu bir dəfə müşahidə eləsək, namaz qılmaq da asan olacaq, oruç tutmaq da asan olacaq, bütün dini hökmlərə əməl eləmək çox asanlaşacaq. Odur ki, sözümün nəticəsi, bütün bu dinə ki, indiyə qədər çətin mərhələlər saydıq, bir anın içində bu mərhələləri bizə asanlaşdıran, yol göstərəni tanımaqdır. Elə ki, onu tanıdın, ona yaxınlaşdın, qəbirlərini bu qədər sevirik, gedirik Məşədə, 2 il keçir, 1 il keçir, bəzən mən görmüşəm adam, deyir ki, neçə aydır gəlmişəm, yenə Kərbəla istəyirəm, yenə Məşəd istəyirəm. Bunlar hamısı səfadan xəbər verir, qəlbin təmizliyindən xəbər verir. Və bu məhəbbət belədir, Allah onu başa salmaq istəyir ki, qəbirləri belə sevilirsə, gör özləri nədir. Gör özləri nədir. Ona görə deyirlər ki, elə bu zamanda insan onun yoxluğunu hiss eləməlidir. Deyirlər, o zuhur eləyəndən sonra, imam zaman zuhur eləyəndən sonra bütün ibadətlər asanlaşacaq insanlar üçün. Çünki bu sevgi qəzardır olacaq. المهدي قادم ناصر الله المهدي المهدي.